Salam, hər vaxtınız xeyir olsun, əziz şagirdlər, dəyərli izləyicilər. Deməli, bugün sizinlə söz verdiyim kimi 2020-ci il buraxılış imtihanlarının 10.07.2020 və bundan sonra olan imtihanların izahını çəkəcəm. Qeyd edeyim ki, birinci hissə, yəni ilk 3 sınağın izahı, PDF-dəki ilk 3 sınağın izahı kanalda paylaşılıbdır. Girib, baxıb, faydalana bilərsiniz. Yəni 11.06.2020, sonra 18.06.2020 və ən son olaraq 24.06.2020-ci ildə olan buraxılış imtihanlarının izahını paylaşmışam. Bugün sizinlə 10.07.2020-ci il tarixində olan 11-in sinifləri üçün buraxılış imtihanının izahına baxacaq. İzahı keçməmişdən qabaq hər dəfə xatırlatdığım üçün bir daha xatırladım ki, videonu bəyənib, paylaşıb, fikirlərinizi bölüşməyi unutmayın. Daha çox şagirdin faydalanması üçün bunu etməyiniz sizin bir növ mənəvi borcunuzdur. Fikirlərinizi rəy bölməsində bölüşə bilərsiniz. İnşallah çalışacağım buraxılış imtihanına qədər. Bütün belə deyək 2023-ə qədər olan imtihanları izahım verim və qeyd edeyim ki 2024-cü ilin ilk videosudur. Bu da mənim ilk videomdur. İndi bilmirəm YouTube-da ilk video olacaq ya yox, amma mənim ilk videomdur 2024-cü il üçün. Gəlin vaxt itirmədən başlayaq izahlara və qeyd edeyim ki sınaqlar qrupumuz hələ də fəaliyyətini davam etdirir. Noyabr ayından etibarən açılan sınaqlar qrupu hal-hazırda 11-in siniflər üzrə yanvar ayının ortalarına qədər inşallah mövzu quizləri bitirib ümumi quizlərə başlayacaq və möhtəşəm quizlər işləyirik. Bunu da nəzərinizə çatdırım, qoşulub faydalanmağı unutmayın. Deməli, başlayaq birinci sualda. Birinci sualda bizə nə deyir? 5/27-ni mən ortaq vuruq kimi çıxara bilərəm qarşıya və qeyd edeyim ki, PDF Telegram kanalımda var. Girib götürə bilərsiniz, girib yükləyə bilərsiniz. Deməli, 5/26-nı çıxardıram önə. Yəni mötərizə xaricini. Qalır 7 vurulsun 5, çıxılsın 3. Aşağıda 25-i 5-in kvadratı yaza bilərəm. 5-in kvadratı üstü 13. Bərabərdir. 5/26-nı olduğu kimi saxlayıram. 7-5-in 35, 3-də çıxanda 32. Bu da olur 5/26. Qüvvətin qüvvəti olduğuna görə bir-birinə vurulur. Bunlar gedir, qalır 32. Deməli, bir də doğru cavab A variantı. İkinci sualı. 432 dərəcəli bucaq koordinat sistemində harada yerləşir? Bunun funksiyaların izahında qeyd edəmişəm ki, trigonometriyədə daha doğrusu. 360-ı aşan bucaqlar üçün... Məsələn, belə bir sual da çıxmışdı qabağınıza, mənim quizlərimdə var. Məsələn, deyirdi 462, indi orada 462 demirdi, başqa bir ədəddir. Yəni, 360-ı aşan bir ədədin, məsələn, 462-nin əsas bucağını tapın. Məsələn, belə sual da düşə bilər sizə və belə olan halda 360-a bölüb qalığı tapırsınız. Qalıq sizə əsas bucaqdır. Burada da yenə biz qalığı tapmalıyıq ki, koordinat sistemində harada yerləşdiyini tapaq. 2, 0... 1. 102 təbii ki, neçənci rübün bucaqdır? 90 ilə 180-in arasıdır da. 90, 102, 180. 90 ilə 180-in arası neçənci rübdür? 2-ci rübdür. B variantı. 3-cü suala baxaq. Deməli, 25-dən çıxır 5 kök A. 16-dan çıxır 4 kök A. 2 kök A-da olduğu kimi qalır. Bu da bərabərdir. Təbii ki, 11 kök A. 3-də doğru cavab D variantı. Tənliyini həll edin. 4-cü suala baxaq. 3-dən 3 təbii ki, 3 faktoriya. Çıxılsın 1, vur 2 bərabər. 7-dən 3-ün sadə hesablanması yolu. 7 vur 6 vur 5, 1 vur 2 vur 3. Bunun izahı çoxluqlar mövzusunda geniş şəkildə demişim. Bununla bu gedir. Qalır deməli, 3 faktoriyal bizə nəyi verir? 6-nı verir da. 6-nın 1-in çıxanda 5x bərabərdir 35, x bərabərdir 7. Deməli, 4-də doğru cavab C variantı. 5-ci suala baxaq. Ədədi silsilənin, A-in ədədi silsiləsində A2 30-u gəl açaq. A1 plus D bərabərdir 30. Deməli, bizdən A3-ü istəyir. A6-nı açsam A1 plus 5D bərabərdir 18. A2, 30, A6, 18 nətəri olur bu? Baxarıq. Tərəf-tərəfə çıxsaq, 4D bərabərdir mənfi 12, D bərabərdir mənfi 3.
Gətirək D-ni yerə mənfi toyaq A1-i tapaq. A1 bərabərdir. A1 çıxılsın 3 bərabərdir 30. A1 bərabərdir 33. A3-ü istəyir bizdən. A3 də bərabərdir. A1 üstə gələk 2D. A1-im mənə 33-dür. 2D çıxılsın 6. Bu da bərabərdir 27-yə. Deməli, 5-də doğru cavab B variantı. 6-cı suala baxaq. 6-cı sualı dəfələrlə işlədiyimiz suallardan biridir. Yəni, çox sınaqlarda da işləmişik. Deməli, x-in y-ə nisbəti bərabərdir 3-ün 4-ə. Sonra, y-in z-ə nisbəti bərabərdir 2-nin 5-ə. İndi qulaq asaq. Bizə deyir ki, x üstə gələk, y üstə gələk, z bərabərdir 680 olarsa x-i tapın. Burada ortaq olan y-dir. y 2k, y 4k ola bilmədiyinə görə bunu hər tərəfin 2-yə vururam ki, bu da 4k olsun. 2-yə vursam 4, 2-yə vursam 10. Deməli, buradan yaza bilərəm nə? Yuxarıdakı birinci ifadədən x-ə yazaram 3k, y-ə yazaram 4k. Artıq mən bunu 2-yə vurmuşam deyə y də 4k olacaq. Bir dənə z yazsam kifayət edir. Z də bərabərdir 10k-ya. Aha, bunların cəmi 17k bərabərdir 680. K da bərabərdir 40-a. Bizə də nəyi soruşurdu? X-i soruşurdu. X də bərabərdir 120. 6-a doğru cavab A variantı. 7-yə baxaq. Deməli, gəlin belə deyək. Yuxarın hər tərəfin kvadrata yüksəldim. A kvadrat üstə gələk 2AB plus B kvadratı bərabərdə 64. Aşağı olduğu kimi qalsın. A kvadrat üstə gələk B kvadratı bərabərdir 16 plus 2AB. Tərəf-tərəfə çıxsam, A kvadratları gedir, B kvadratları gedir. Qalır 2AB bərabərdir 64 çıxaq 16 çıxaq 2AB. Tərəf-tərəfə çıxmışam deyə işarə əksinə dəyişir. 2AB. 2AB-ni atanda sola 4AB bərabərdir 48. AB bərabərdir deməli 12. Zatən bizdə elə AB hasilini soruşurdu da. Y variantı. 8-ə baxaq. Bərabər yanlı trapesiyanın şəkil səliqəli olmağı önəmlidir burada. Bərabər yanlı trapesiya çəkək bir dənə. Oturacaqları 6 və 16. Bura 6, bura 16. İti bucağı 45-dir. Bərabər yanlı deyə burada 45 yazsam, burada 45 yazsam heç bir problem olmur. Onun sahəsini tapın. Buradan bir dənə gəlin hündürlüyü indirim. Bura 45-dirsə, bu da 45-dir. Mən sahəni tapmaq üçün nəyi bilməliyəm? Hündürlüyü bilsəm kifayət edir. Bu hissə olacaq 11. Səbəbin rəy bölməsində yazarsınız. Maraqlı olsa rəy bölməsində niyəsində yazarsınız, izah edəyərəm. Bura oldu 11. 11 isə bura qalır 5. Avtomatik bərabər yanlı olduğuna görə bura da 5-dir. S də bərabərdir. 16 üstə gələk 6. Bölünsün 2 vurulsun 5. Bu da bərabərdir. 22, 11 vurulsun 5. Bərabərdir 55-ə. Deməli, 8 doğru cavab D variantı. 9-a baxaq. Bəzi orada anlayışlar, bəzi münasibətləri var ki, onlara deməyəcəm. Diqqətlə baxsanız, rəy bölməsində sualınızı verə bilərsiniz. Ümid hər imtihanın sualından 14 cavabını bilmir. Onun imtihanda təsadüfən seçdiyi 2 sualın cavabın bilməməsi hadisəsinin ehtimalı. Ümid kombinizondan 50 dənədən 2 dənəsini deyir seçib ümumidən. Bərabərdir 50 vur 49 bölünsün 1 vur 2. Bu da bərabərdir 25. Bundan bu gedir. Burada qalır 25. 25 vurulsun 49. Deməli, ümumi hallarımın sayı oldu bu. Təsadüfən seçilmiş 2 sualın bilməsi hadisəsinin ehtimalı. Bu 50 dənə sualdan 14-ün cavabını bilmirsə, 50-dən 14-ü çıxıram. 6, 3. Demək, 36-sın bu bilir. Deməli, əlverişli hallarımın sayı olacaq. Kombinizon 36-dan 2-si. Bu da bərabərdir. 36 vur 35.
1 vur 2. Bununla bucədir. Bu da qalır 18. Deməli, əlverişli hallarımın da sayı oldu. 18 vur 35. Yuxarıda nə yazır? Yuxarıda yazılır əlverişli halların sayı 18 vur 35. Aşağıda da yazılır ümumi hallarımın sayı 25 vur 49. Deməli, ixtisar aparaq bununla bu gedəcək 5-ə. Burada qalır 5, burada qalır 7. Bununla bu gedir nəyə 49 ilə heç nəyə getmir. Ondan 49 ilə 7 gedir, burada qalır 7. Bu da bərabərdir. Aşağıda qalır 35, yuxarıda qalır 18. 35-də 18 B variantı. Əssalam, belə. Sonra keçək 10-cu suala. Və qeyd edeyim ki, bu tarixdə olan imtihan biraz ağır olubdur. Bunu da nəzərinizə çatdırım. 1 çıxılsın. 5 bölə x kiçikdir 0. Ortaq məxrəc edəcəm. X, x çıxılsın 5 kiçik 0. Bunun sıfırlarını qursam. X1 bərabərdir 5. X2 bərabərdir 0. Az rasional bərabərsizlik kimi həll edirəm və heç biri, köklərin heç biri daxil deyil. 0, 0, 5, 5 müsbət sonsuzluq. Deməli, mənfi qoyanda müsbət, 2 qoyanda mənfi, 6 qoyanda müsbət. Bizə nə lazımdır? Kiçik. 0, 5. Bərabərsini həll edin. 0, 5. C variantı. 11-ə baxaq. Əvvəlcə qabdan 6 alma, sonra qalan almanı 3-də 1 çəkdi və daha 6 alma götürdülər. Nəticədə qabda əvvəlki almanın yarısı qədər alma qaldı. Tutaq ki, qabda olan alma olsun 2. Deyir ki, 6 alma, sonra qalan 6 alma götürdü. X minus 6 qaldı. Bu qalandı. Qalan. Aha, X minus 6 qaldı. Sonra qalan almanın 3-də 1 hissəsi. X minus 6-nın 3-də 1-i götürüb, bir dənə də 6 almada təzdən götürdü. Üstünə də 6 almada. Yəni, bu, ümumi götürülənlərin sayıdır. Ümumi götürülənlərin sayıdır. Bu da bərabərdir. Nəticədə qabda əvvəlki almanın yarısı qədər alma qalıb. Yarısı qədər alma qalıbsa, demək, yarısını da götürüblər də. Ümumi götürülənlərin də sayılır x bölünsün 2. Əvvəl qabda neçə alma var idi? Gəlin, buradan x-i tapaq. Deməli, biz burada bir məsələ diqqətimizdən yayındı. Bizdə əvvəlcədən, baxın, deyir ki, qabdan 6 alma götürdü. Sonra qalan, qalan budur. Qalan alman 3-də 1 hissəsini götürmüşəmsə, nə qalıb burada? Qalan alman 3-də 1 hissəsini götürmüşəmsə, qalıb deməli, x minus 6-dan mən çıxmalıyam. Həmən qalanın 3-də 1-ini çıxmalıyam və üstünə təzən 6 almada götürmüşəm. Üstə gəlir 6 alma, bərabərdir əvvəlki qədər qalıb. Əvvəlkinin yarısı qədər qalıbsa, demək yarısı, belə deyim, götürülüb x bölünsün 2. Və sələn, bunu hesablayırsınız, x bərabərdir 60 alınır tənlik. Artıq tənlik hesablamaq sizlik. Əvvəldir qabda neçə alma var idi? D variantı. Aha. 12-yə baxaq. Alfa 55-dir, burada 55 olur. Bizə deyir, beta-nı tapın. Bizə beta plus gamma tapın. Gamma beta haradır? Bir dəqiqə. Alfa 55-dirsə, hə. Da, xarici bucaqlar məsələsidir da. Xarici bucaqlar məsələsi. Amma bir məsələ var ki, alfa xarici bucaq deyil. Burada xarici bucaq. Ya xarici bucaq var. Bizə 55 veribsə, deməli 12-cü suala baxaq. 180-dən çıxıram 55-i. Deməli, 5, 2, 1, 125. Buraya 125-dirsə, deməli, 125, onu qarışdırmayın. Alfa qonşu bucaqdır. Daha doğrusu, qarşılıqlı bucaqdır. 125-dir ona xarici bucaqdır. 125 üstə gələk, beta üstə gələk, qamma bərabərdir 360-a. Beta üstə gələk, qamma da bərabərdir 5, 3, 2, 235. 12-də doğru cavab A variantı. Belə, 13-ə baxaq. Deməli, 13-cü sualda bizə nə deyir? Kosinus x bərabərdir. Bu, bizə verir düsturu. Kosinus x bərabərdir. Kosinus kvadratı alfa çıxılsın, sinus kvadratı alfa mənə verir. Kosinus 2 alfanı. Alfa da pi böl 8-i. Burada, deməli, 8-dən 2 gedir, qalır kosinus pi bölünsün 4.
Buradan deməli kosinus x bərabərdir kök altında 2 bölünsün 2. X də bərabərdir. Deməli kök altında 2 bölünsün 2 bu neçə dərəcədə alır? Plus minus pi bölünsün 4. Üstə gələnsin 2 pi k-larda. Bizə deyir ən kiçik müsbət kökün tap deyirsə, biz burada deməli gəlin ayıraq birinci. X bərabərdir müsbət pi bölünsün 4. Üstə gələnsin 2 pi k. X də bərabərdir mənfi pi böl 4 plus 2 pi k-lar. Aha. Mənə deyir ki, ən kiçik müsbət kökünü tapın. Gəl indi ən kiçik müsbət kökü k-ya 0 verək. K-ya 0 verəndə buradan alacağım x bərabərdir pi böl 4. Buradan k-ya 0 verəndə alacağım x bərabərdir mənfi pi böl 4. Və burada təbii ki, ən kiçik bu olacaq da pi böl 4. Bildiyicə k-nın mənfi 1 və müsbət qiymətlərin qoyanda ən kiçik alınmayacaq. Ona görə bir dənə k bərabərdir 0 yoxlamaq kifayət edir. Doğru cavab Y variantı. Keçək 14-cü sualın izahına. Sualda bizə nə deyir? Müstəvidən 4 cm məsafədə yerləşən nöqtədən. Müstəvini götürək belə. Müstəvidən 4 cm məsafədə. Yəni bu məsafə 90 əmələ gətirir. Və bu məsafə bizdə nə qədərdir? 4 cm. Bura 4 cm. 2 mail yerləşən müstəvidən çəkilmiş 2 mail müstəvidə 45 və 30 dərəcədə bucaq əmələ gətirir. Biri olsun bu 45. Biri də olsun bu 30. Aha. Maillərin proyeksiyaları maillərin proyeksiyaları arasındakı bucaq 30-dur. Yox, biz bunu belə yox. Müstəvi məsələsi varsa biz bunu belə çəkmirik. Müstəvi deyir bizə. Ona görə müstəvini adətən paraleloqram və yaxud da çevrə formasında. Gəlin biz bulud formasında götürək belə. Və xaricə bir nöqtə götürək. Deyir 2 dənə. Biri olsun belə. Biri olsun belə. Və buradan bura qədər məsafəni də bizə 4 verib. Belə. Bizə deyir deməli, buranı veribdir 45. 45, buranı verib 30. Mənə deyir ki, müstəvidən 4 cm məsafədə yerləş 2 mail çəkilmişdir. Maillərin proyeksiyaları arasındakı bucaq 30 dərəcədir. Maillərin müstəvi ilə kəsişmə nöqtələri arasındakı məsafəni tapın. Müstəvi ilə kəsişmə nöqtələri arasındakı məsafə deyəndə bizdən bu məsafəni nəzərdə tutur da. Deməli, 4-dürsə, bura təbii ki, məsafə söhbəti varsa 90 dərəcədir. Bura 8-dir. 45, 45-dirsə, bu 4-dürsə, bu da 4-dür. Bura 30 dərəcədir, təbii ki. 30 dərəcədir. Və 60 dərəcədir. Bura 60-ın qabağında da digər katetin kökü 3 müsüdür. Burada 4 kökü 3-dür. Və bura bir A yazsam, kosinuslara görə A-nı tapa bilərəm. A-nın kvadratı bərabərdir 4-ün kvadratı. Plus 4 kök 3-ün kvadratı. Çıxılsın 2 vurulsun 4 vurulsun 4 kök 3 vurulsun kosinus 30 dərəcə. Bərabərdir, bərabərdir. 16 üstə gələk. 4 dəfə 4-ün 16, 48. Çıxaq 2 vurulsun 4 vurulsun 4 kök 3. Kosinus 30-da da kök 3 bölünsün 2. Gəlin bunu hesablayaq. Diqqətli olaq, hesab səhvimiz getməsin. Deməli, 8, 6, 14, 4, 5, 64 çıxılsın. Bu ikilər gedir. 4 dəfə 4-ün 16, 48. Bu da bərabərdir. 6, 1. A da bərabərdir 4-ə. Vəssalam. Deməli, 14-də doğru cavab oldu 4. Belə. Sonra 15-ci suala baxaq. Maraqlı suallardır bunlar. Yenə deyirəm, bu imtihan biraz ağır olub deyə bilərik. 15. 15-də bizə nə deyir? Deyir ki, uzunluğu 12 pi olan çevrənin AB diametrinə paralel CD vətəri çəkilib. Gəlin çevrəmizi çəkək birinci. Bu mərkəzi bu belə. Bu da belə. Aha.
Bizə deyir ki, uzunluğu 12 pi olan çevrə. L bərabərdir. Çevrənin uzunluq düsturu 2 pi r bərabərdir 12 pi. Deməli, buradan pi-lər gedir, radiusdə olur 6. Yəni, radius 6-dır. Bura bir O nöqtəsi deyibdir. Bura A-dır, bura C-dir, bura D-dir, bura da B-dir. Aha. Radiusu 6-dırsa, onda avtomatik olaraq bura 6-6 yazaq. Gəlin, 6-6. Aha. SND qövsü 60 dərəcədir. SND qövsü. Bura 60 dərəcədir, bura 60 dərəcədir. Belə. Aha. BD vətərinin uzunluğunu istəyir məndən. Radiusu da 6-dır. Gəlin belə eləyək. Bunları gəlin birləşdirək. Qırıq-qırıq xətlə birləşdirəcəm ki, həllimiz gözəl alınsın. Bunları birləşdiririm. 60-dırsa bura da 60-dır. Düzdür mü? Deməli, zaten biz bunun OC-nin OD-yə bərabəri şərtini bilirəm. Niyə görə? Çünki radiuslardır ona görə. Yəni onu bilirəm. Və deməli, bərabəryanlı trapesiya yaranır burada. Daha doğrusu bərabəryanlı bucaq yaranır və oturacaqlar bitişik bucaqlar bərabər olmalıdır. Ona məcbur 60-60 olursa, burada bərabər tərəfli bucaq yaranır. Və radius 6 tapmışamsa 6 6 6. Bizə də CD. İndi bunları da birləşdim. Yenə bizə eyni şey verəcək də. Deməli 60 dərəcə mənə veribdirsə, 60 dərəcə buranı 60 mənə verib. Onda avtomatik olaraq bura nə qalır? Bura da məlumdur ki, 60 qalacaq paralelliyə görə. Bura da 60 qalacaq. Aha. Və 60 dərəcədirsə, 60 dərəcədirsə və bərabər yanlığa görə buralar hamısı 60 olacaq bərabər tərəflilikdən. Və radius 6-dırsa, onda BD vətərinin uzunluğu da, BD vətərinin uzunluğu da bizə verir 6-nı. Vəssalam. Keçik 16-cı sualın həllinə. Deməli, 16-cı sualda bizə görə ki, nə deyir? Loqarifmi ilə bağlı sualdır. Bir bölünsündür deyə yerlərini dəyişə bilərəm. Loqarifma x əsasdan 2 plus loqarifma x əsasdan 4 plus loqarifma x əsasdan 8 bərabərdir 6. Loqarifma x əsasdan cəmdir deyə vura bilərəm. 2 dəfə 4-ün 8, 8 dəfə 8-in 64 bərabərdir 6. Deməli, 64 bərabərdir x üstə 6. Təbii ki, x bərabərdir 2 olur da. Çünki 2 üstə 6, 64 edir. Sonra 17-yə baxaq. 3-də 1 LC 64-də yaza bilərəm. 4-ün kubu plus LC 2-ni qaldıraq gəlin 5-in üzərinə. 5-in kvadratı. 3 düşür qabağa. 3-də 1 buraq 3 LC 4 üstə gələk LC 25 3-dər gedir. Qalır LC 4, üstə gələk LC 25, bu da bərabərdir LC 100. Vəssalam, LC 100-də təbii ki, mənə verir 2-ni. 18. Kompleks ədədinin modulunu deyir hesablayın. Modulu, modulda Z bərabərdir həqiqi hissənin kvadratı, üstə gələk xəyali hissənin əmsalın kvadratı. Təbii ki, kvadratdır deyə mənfi nəzərə almağa ehtiyac yoxdur. 4 plus 12. Bərabərdir 16. Bu da bərabərdir 4-ə. 19. ABC paraleloqramında C bucağının dərəcə ölçüsünü tapın. Təbii ki, paraleloqramın bir tərəfinə bitişi bucaqlarının cəmi 180-dir. 180 minus 114. 6, 6. 66. Sonra 20-yə baxaq. 2 nöqtəsində çəkilən toxunanın bucaq əmsalını istəyir. K bərabərdir F'dir x 0. Bu da bərabərdir tangens alfiyə. Bu mütləq şəkildə bilməlisiniz. Deməli, törəməni tapacağım K-nı tapanda. K bərabərdir. Deməli, gəlin törəməni tapaq. Y'dir bərabərdir 2x plus 7. Bilirsən, yerinə x 0-ın qiymətini qoyacağım. Y'dir 2 bərabərdir 2 vur 2 plus 7. 11. Deməli, toxunanın bucaq əmsalı bərabərdir 11-ə. 21-ci suala baxaq. Oturacağı paraleloqram olan düz prizmanın oturacağının tərəfləri 6 və 7 cm, aralarındakı bucaq isə
Aralarındakı bucaq 30 dərəcə və yan tiri 9 olarsa, onun tam səthinin sahəsini tapın. Gəlin, ilk olaraq şəklimizi çəkək, sonra başlayaq. 21. Oturacağı paraleliqram olan. Gəlin, paraleliqramı çəkməyə çalışaq. Şəklimiz biraz əyri oldu, ev yoxdur. Zaten fəzada da deyə əyrilikdə heç bir problem yoxdur. Oturacağı deyir, paraleliqram olan düz prizma. Deməli, gəlin birləşdirək. Olsun belə, belə, belə və belə. Aha. Deməli, deməli. Bizə nə deyir? Bizdə nə deyir? Düz prizmanın oturacağının tərəfləri 6 və 7-dir. Bura 6-dır, bura 7-dir. Aralarındakı bucaq, tillərin arası aralarındakı bucaq 30 dərəcədir. Yəni, bu bucaq 30 dərəcədir. Biz də bunu nəzərdə tutur ki, aralarındakı bucaq 30 dərəcədir. Və yan tili 9 cm. Yan til düz prizma olduğuna görə yan tili bizə hündürlüyü verir. Onun tam səthinin sahəsini tapın. S tam bərabərdir. S tam bərabərdir nəyə? 2S oturacaq. 2S oturacaq. Üstə gələk S yan. S yan. Və məndə düz prizmadan söhbət gedirsə, S yan da bərabərdir. S yan. Gəl birinci S yanı tapaq. S yan bərabərdir. P vurulsun H. P vurulsun H. İndi gəlin S yanı P vurulsun H-a görə tapaq. 9 vurulsun. Oturacağının perimetri nədir? 2 vurulsun A13. Bu da bərabərdir. 26 vurulsun 9. 234 elədi bu. 234. Aha. S yanı tapdım. İndi S oturacağı da bildiyim sahə düzlüyünə görə tapıram. S oturacaq. Oturacağı paraleliqram dediyinə görə tərəf və bunlar arasında qalan bucaq 6 vurulsun, 7 vurulsun, sinus 30 dərəcə. Bu da bərabərdir. 42 vurulsun 2-də 1 bərabərdir 21-ə. Aha. Gətirək yazaq yerinə. 2 vurulsun, S oturacaq. 2S oturacaq, plus S yan. 2 vurulsun, 21, plus 234. 234. Bu da bərabərdir. Deməli, 42 plus 234. Bu da mənə verir 276 doğru cavabdır. Keçək 22-ci sualın həllinə. Deməli, artıq 28 dəqiqədə 22 sual izah eləmişik. Qeyd elədiyim kimi ağır sınav idi. 6-8-10 düzbucaqlı üçbucağın böyük katət ətrafında fırlanmasından alınan fiqurun tam səthinin sahəsini tapın. Deməli, düzbucaqlı üçbucağın düzbucaqlı üçbucağın bura 8 olsun, bura 6 olsun, bura təbii ki olur 10. Böyük katət ətrafında fırlanmasından alınan cisim. Təbii ki, böyük katət ətrafında fırlanmasından nə alınır? Konus alınır da. Deməli, gəlin şəkli çəkək, sonra hesablayaq da. Olacaq necə? Belə bir şey. Alınan fiqurun tam səthinin sahəsini tapın. S tam, konusun tam səthinin sahəsi. S tam bərabərdir. S oturacaq. Üstə gələk S yan. Belə. İndi S oturacaq, bilirəm də, S oturacaq bunun çevrədir. Gəl S oturacaq tapaq. S oturacaq bərabərdir. Pi-r kvadratı H. Daha doğrusu Pi-r kvadratı. Yəni 36 Pi olur bu hələ ki. Çünki radiusu 6-dır. S yan, S yanı tapaq. S yan da bərabərdir. PRL, PR, bir də L doğuran. Aha, PRL. Bu da olsun, P vurulsun. R 6-dır, doğuran da L 10-dur. Bərabərdir 60 P-yə. 60 P-yə. Gətirək yazaq yerinə. S oturacaq 36 P. S yan da 60 P. Bu da bərabərdir 96 P-yə.
23-cü suala baxaq. Maraqlı bir sual oxşuyur. Deyir ki, T üstə gələn 2, 100 T üstə gələn 47. Tam ixtisar etdikdən sonra x bölü y qalınır. Tam ixtisar etdikdən sonra x bölü y alınması o deməkdir ki, yəni x və y qarşılıqlı sadə ədədlərdir. Bu nəzərdə tutur məni. Aha. İndi bizə deyir ki, əkob x üstü 5 y üstü 5 bərabərdir 7 üstü 10. Gözəl. O zaman mən nə edə bilərəm? O zaman mən yaza bilərəm ki, deməli, əkob x bu qaydadır. X, y üstündə 5 bərabərdir 7 üstündə 10. Və təbii ki, sən burada natural ədəd olduğuna görə, mənfi ədəddən söhbət getmədiyinə görə yaza bilərsən ki, əkob, diqqətlə qulaq asın, gözəl bir sualdır. X, y bərabərdir 7-nin kvadratı, yəni 49-a. Yəni yaza sonra 7-nin kvadratı bərabər 49. Axı, mən sizə dedim ki, x və y qarşılıqlı sadədir. O zaman x-ə deyə bilərəm. Nə deyə bilərəm? 49. Y-ə də deyə bilərəm 1. X-ə 49 deyə bilərəm. Y-ə də deyə bilərəm 1. İndi məndə bir məsələ var da. Mən hansına 1 deyəcəm, hansına 49 deyəcəm. Fikir verin. T burada natural ədəd olduğuna görə bunun aşağısı daha böyükdür, nəinki yuxarısı. Yəni, yuxarı aşağıdan kiçik olduğuna görə burdan nə olmalıdır təbii ki? İxtisar etmişəmsə, x, y-dən kiçik olmalıdır. Ona görə gəlin, buna 1 deyək, buna 49 deyək. İndi gətirək yazaq yerinə. Zaten bu mənə nə deyirdi? Deyirdi ki, T üstə gələ 2 bölünsün 100 T, üstə gələ 47. Tam ixtisar olunub, alınıb x bölü y. Yəni, ixtisar olunursa kəsir, həmən kəsirə bərabər kəsir alınır da bizdə. Təbiidir bu. Aha, bərabərdir deməli, x 1, y 1 bölünsün 49. Gəlin, bunu hesablayaq. 49 t üstə gələk, 98 bərabərdir 100 t üstə gələk 47. 47, aha, deməli, 100 dən çıxıram birinci 49-u 51T 51T bərabərdir 51-ə T də bərabərdir 1-ə T də bərabərdir 1-ə Aha, indi bizə deyir x plus y plus z-i tapın. Vəssalam, x üstə gələk, y üstə gələk, z də bərabərdir 51. Yəni, 49, 50, 51. Çox maraqlı və gözəl bir sual idi. Keçək 24-cü sualın izahına. Paralel köçürmə nəticəsində A nöqtəsi hara köçüb? A nöqtəsinin koordinatlarını gəlin yazaq. Deməli, A nöqtəsinin koordinatları bizə nə verir? X-i 7-dir, Y-i də 5-dir. Təbii ki, bunu sən qrafikdən oxuyursan. Sonra A nöqtəsi deyil, B nöqtəsinə keçir. B nöqtəsinin koordinatlarını tapaq. B nöqtəsində buna nəzərən tapacağım təbii ki. X-i deməli 4-dür bunun. X-i 4-dür, Y-i də 8-dir. 4, 8 keçir. İndi paralel köçürmənin koordinatlarını tapaq. Paralel köçürmənin koordinatları olacaq. Mənfi 3, 3. Təbii ki. İndi nədir? Bu paralel köçürmədə S nöqtəsinin keçdiyi nöqtə ilə. Paralel köçürmənin koordinatı mənfi 3, 3-dür. Və S nöqtəsinin keçdiyi nöqtə ilə A nöqtəsi arasındakı məsafə. S nöqtəsi hansı nöqtəyə köçür? S nöqtəsinin koordinatları. X-i 9-dur, Y-i də deməli 3 oxşuyur, 3-dür, bəli. Görək, bu hara köçür? Ona bir seçdirik deyək. Deməli, mənfi 3 koordinatlardırsa, 9-un üstə mənfi 3 gəlirsən 6, 3-un üstə 3 gəlirsən 6. Aha, S nöqtəsini tapdıq. Keçdiyi nöqtə ilə A nöqtəsi arasındakı məsafə, yəni 6, 6 ilə 7-5 arasındakı məsafəni istəyirsən. Gəlin, baxaq. Kök altında 7-dən 6-sın 1-in kvadratı, üstə gələk 1-in kvadratı. Bu da bərabərdir kök altında 2. 2 nöqtə arasındakı məsafə düsturu təbii ki, sən mütləq bilməlisən. 25-ci suala baxaq.
Deyir ki, A və B kranlarından axan suyun miqdarının zamana görə dəyişməsi qrafikdə əks olunub. Həcmi 100 litr olan boş su hovuzunu doldurmaq üçün A kranı boşaltmaq üçün B kranı eyni zamanda açılır və onlar 9 saat açıq qalarsa hovuzun neçə faizi dolmuş olar? Deməli, A kranı deməli, saatda 2 saatda 18 litrdirsə, bu 1 saatda 9-un 9 litr. B kranı bu 3 deyəqin. 3 saatda 15 litrdirsə, 1 saatda 5 litr. Aha. İndi mənə deyir ki, bunun biri doldurur, biri boşaldır deyə 9-dan çıxacam 5-i. 1 saatda gördüyü işi. Və deyir 9 saat açıq qalarsa, 9 vurulsun, 9 çıxılsın, 5 bərabərdə 36. Neçə faizi dolmuş olar? Deməli 36 litr dolubsa, əvvəl həcmi 100 idi. Dolmuşu bölürəm ümumiyə, vururam 100-ə. Deməli 36 faizi dolmuş olar. Doğru cavab 36. Belə. Yenə dediyim kimi sınaq biraz ağır, daha doğrusu qəbul biraz ağır qəbul idi. Keçək növbəti qəbula. 23.07.2020-ci il qəbul. Buna ümumi baxsaq, bu da heç ondan geri qalan bir qəbul deyil. Məcbur bunu mən artıq 3 hissəli çəkəsə alacağım. Çünki görürəm ki, artıq ağır həqiqətən də sınaqdır və üst-üstə yükləyib sizi yormaq istəmirəm. Baxaq. 23.07.2020. Birinci sualdan başlayıram. Permütasiya 5-dən 5, 5 faktoriyalı. Bayaqcı sualda yəqin ki. Çünki ard-arda olanlar adətən oxşar suallar olur. 5 faktoriyal çıx, 4 faktoriyal. Bölünsün 3 faktoriyal. Gəlin bunu kəsir xətti ilə yazaq. İhtiyac yoxdur, belə də yaza bilərik. 5 faktoriyaldan 4 faktoriyal. Əslində bunu belə də yaza bilərik ki, gəlin elə kəsir xətti ilə yazaq ki, müxtəlif tür yazmaq olar. İndi sizə necə rahatlıq elə yazın. Kəsir xətti ilə yazıb ixtisar eləyək ki, daha qısa olsun. Deməli, yuxarıdan 4 faktoriyalı çıxarsam qalacaq 5 minus 1. Aşağıda da 3 faktoriyal qalır. 4 faktoriyal, 3 faktoriyal vur 4 kimi yazsam vur 4. Böl 3 faktoriyal. Bu da bərabərdir 16. Deməli, bir də doğru cavab B variantı. İkinci suala baxaq. A plus B cəmini istəyir. Əbu Babi 6-dır, A vur B 180-dir. A plus B cəmini istəyir məndən. Aha. Gəlin Əbu Babi-ni tapaq. Biz bilirik ki, Əbu Babi vurulsun Əkob Abi, Əkob Abi bərabərdir AB-yə, düstura görə. Yəni, bunların hamısı qiymətləri də bizə verib. Əkob AB də bərabərdir 186-ya 30. İndi bizim belə deyək, təxminən tapa bilərik. Əbubu 6, Əkobu 30 və cəmi də 180 olan təbii ki, hansı ədədlərdir? Deməli, A bərabərdir 30-dur, B də bərabərdir 6-dır da. Hasili bizə nəyə verir? Hasili verir 180-dir, ödüyür. Əkof verir 30, ödüyür, Əbub da verir 6, ödüyür. Və sıxalım, A plus B də 36. Yəni, seçmək çətin deyil də. A variantı. Üçüncü suala baxaq. Deməli, kvadratı, 2 kvadratı 4, kök gedir, qalır 3 tamamında 7. Çıxılsın kök altında 4-də 49, 49 deyirəm 97 yazıram. Hamısı aşın təsiridir. 4 vurulsun, 4 dəfə 3-ün, 4 dəfə 7-in 28, 2-yə də 4 dəfə 3-ün, 12, 14. 14 tam 10-da 8 çıxılsın. Deməli, 49, 7 bölünsün 2, bərabərdir 14 tam 10-da 8 çıxılsın, 3 tam 10-da 5. Bu da bərabərdir, 11 tam 10-da 3. Doğru cavab D variantı 3-də. Aha, dördüncü suala baxaq. Deyir, törəməni tap yerinə 0 qoy. Epişdirik, x bərabərdir. 3-də 1, 3 düşür qabağı üstündən 1 çıxılır. X kvadratı qalır. Çıxılsın 12 qalır. Plus 7. Epişdirik, 0 bərabərdir. X-in yerinə 0 qoyanda bir dənə 7 qalır da burada. Y variantı. Yəni, o xırdalıqlar çox da demir ha. Yəni, bu sizə problem olmasın. Çünki siz bu sınağı işləyirsiniz. Sizə demək ki, bu xırdalıqları bilməlisiniz. S12-ni açaq. 2A1 üstə gələk. 11-dir. Böl 2. Vurulsun 12.
Bərabərdir 324-ə. Aha, bu ikilər bununla bu getsin, burada qalsın 6-a. 324 ilə də 6 ixtisar gedə bilər, qalar 54. Deməli, bununla da bu gedir, qalır 54. 2A1 üstə gələr 11D bərabərdir 54. A9-u açsam A1 üstə gələk 8D bərabərdir 37-yə. A1 plus 8D bərabərdir 37-yə. Aha. İndi mən nə edeyim? Gəlin nə edək? Bunu vuraq 11-ə. Tərəf-tərəfə çıxaq ki, A1 promoy alınsın da, bir dəfəlik alınsın. 2A1 plus 11D bərabərdir 54. 11A1 üstə gələk. Yox. Bunu 11-ə vurmuşamsa, onda bunu da mən vurmalıyam. Bunu 11-ə vurmuşamsa, bunu da vurmalıyam 8-ə. 16A1 üstə gələk. 88D bərabərdir. 54 vurulsun 8, 432. 11A1 üstə gələk. 88D bərabərdir. 37 vurulsun 11, 407. Tərəf-tərəfə çıxsam, 16-dan 11 çıxanda 5A1 bərabərdir 407, 432, 25. A1 də bərabərdir 5-ə. Yəni A1-i bir dəfəlik almaq üçün mən böyük rəqəmlərlə işlədim də. 6. Kubun diaqonal kəsiyinin sahəsi 25 kökü. Gəlin bir dənə kub çəkək. Kub çəkdik. Kubun diaqonal kəsiyindən söhbət gedirsə, kubun diaqonal kəsiyindən nəyin istəyir? Gəlin bunun diaqonal kəsiyini quraq. Bu bir diaqonal olsun. Kubun diaqonal kəsiyi. Bu da belə. Yox, bir dəqiqə. Kubun diaqonal kəsiyi bu formadadır da. Biri belədir, biri belədir. Təbii ki, kubun hər bir üzü, bütün üzvləri bərabərdir. Bura A, A-dırsa, avtomatik olaraq bura olur A kök 2. Təbii ki, bura da A-dır. Bura da A kök 2-dir. Mənə deyir ki, kubun diaqonal kəsiyinin sahəsi A vurulsun A kök 2 bərabərdir 25 kök 2. Buradan A-nı alıram 5. Tərəfi 5-dirsə, V bərabərdir 5-in kubu. Yəni, həcmin tapanı təbii ki, kuba yüksəldirəm A variantı. 7. A ədədini tapın. Tərəf-tərəfə toplasam. 3A bərabərdir 9. A bərabərdir 3-ə. C variantı. 8. Deməli, 8-ə baxaq. 8. 6-nı çıxarsam qabağa. 6-nı çıxarsam qabağa nə qalacaq? Modulda x plus 6 üstə gəlir. Çıxaq daha doğrusu. 2-ni çıxarsam modulda x plus 6 bərabərdir 72. 6 dənə eyni ədəddir. 2 dənə eyni ədəd çıxam 4 dənə qalacaq. X plus 6 bərabərdir 72. Modulda x plus 6 bərabərdir. Deməli 32. 32 nə idi? 1 dəfə 8. Aha, bizə dedi ki, tənliyin deyil, köşkləri cəmindir, tapın. Bir dəfə müsbətinə bərabər edirəm, modulsuz müsbətinə. X üstə gələk 6 bərabərdir 18, x olur 12. X plus 6 bərabərdir mənfi 18, x də bərabərdir mənfi 24. Köşkləri cəmi, mənfi 24 plus 12 bərabərdir mənfi 12. 8-ə doğru cavab Y variantı. Keçək 9-a. İlk 20 natural ədəd içərisində, ilk 20 təsadüfən seçilmiş bir ədədin sadə ədəd olması hadisəsinin ehtimalını tapın. Deməli, 9-a baxaq. İlk 20 natural ədəd, 20 dənə natural ədədin ümumi hallarını sayılır 20 təbii ki, çünki bir dənəsini seçirəm. Həmin ədədin sadə ədəd olması. Gəl, sadə ədədləri seçək. 2, 3, 5, 7, 9, 11, 13, 17, 19.
Deməli, neçədən sadə ədəd var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 20-də 9. Bir ədədin sadə ədəd olması 5, 7, hansını itirdik? 5, 7, 9 sadə ədəd deyil. 9 niyə yazmışam ki, mən burada? 9 sadə ədəd deyil. 8-dən olur o zaman. 20-də 8. Bu da bərabərdir. 0 tamında 4. 9'a doğru cevap B variantı. Tam həllərinin nəyini istəyir məndən? Tam həllərinin cəmini istəyir. Tam həllərinin cəmi 2-dir, 3-dür, 4-dür, 5-dir. 5, 7, 14. D variantı. 11. Bərabərliyin A kvadrat üstəgəl B kvadratını deyir. Tapın. Gəlin baxaq. 11. Deməli, belə olan halda biz nə yazırıq? Təbii ki, həqiqi hissə bir-birinə bərabərdir. Bir də xəyali hissə bir-birinə bərabərdir. Da təbii ki, A vurulsun B-də bərabərdir. Mənfi 5-ə. Aha. A vurulsun B bərabərdir. Mənfi 5-ə. A üstəgəl B də bərabərdir 8-ə. A kvadratı plus B kvadratını tapaq. Müxtəsərə görə açsam A plus B-nin çöldən kvadratı çıxılsın 2AB. Bu da bərabərdir. 64 üstəgəl 10 bərabərdir 74. Doğru cavab 11C variantı. 12-yə baxaq. 12-nin şəklini çəkməsək doğru, qəşəng, gözəl həll ala bilməyəcək. Gəlin şəklini çəkək. Deməli, bu bunun olsun mərkəzi. Bu belə. Bu belə. Aha. Bunun buna paraleli şərtini bizə verib daha. Veribsə köfələ. Da belə olsun hələ ki. İndi bizə nə deyir? Deyir ki, bura C-dir, bura D-dir, bura N-dir, bura A-dır, bura B-dir. Yəqin ki, çox güman ki, bura mərkəzdir, onu demir şərtdə. Əslində demirsə, onu yaza bilmərik, amma çox güman ki, mərkəz olmalıdır. Deməli, C-N-D, çıxılsın D-N-B. Bura 90 dərəcədir. C, N, D çıxılsın D, M, B o 30'u. C, N, D çıxılsın. Bura D, M, B. M de burada. Bura bir alfa yazsam. D, M, B'ye bir alfa yazsam. Bura alfa yazsam o zaman bura olur alfa plus 30 derece. Bura olur alfa plus 30 derece. Aha. İndi. Gəlin belə deyək də, bura 2 alfa yazaq, onda bura olacaq 2 alfa plus 30. 2 alfadırsa bu da alfadır. 2 alfadırsa alfadır. O zaman çarpazlığa görə bura da alfadır, bura da 2 alfadır. Belə. Onda bunun üstə ümumi cəm yuxarı 2, 4, 6 alfa plus 30 bərabərdir 180-ə. 6 alfa bərabərdir 150-yə. 150 bölünsün 6. 25. Alfa bərabərdir 25-ə. Bizə deyir ki, A, D, C-nin dərəcə ölçüsünü tapın. Bu da 25. 12 doğru cavab A variantı. Əslində mərkəz verməyib deyə bunu yazmamız düzgün deyil. Düzünə qalsa. Amma artıq məsələnin gedişatında onun mərkəz olduğunu qəbullanırsan da. Kotanges də mənfini qabağa çıxardır. Mənfi kotanges x bölünsün 2 və tanges 72 vurulsun. Tangens 28'in yerine kotangens 72 yazabilirim. Tangens alfa vur kotangens alfa bize verir 1'i. O zaman kotangens x bölünsün 2 beraberdir mənfi 1. Ve kotangens x bölünsün 2 beraberdir. Mənfi 1 kotangens alır 135 derecede. Yani 3 pi bölünsün 4'te. 3 pi bölünsün 4. Üstə gələk deməli pi kalar. Hər tərəfin 2-yə vursam, hər tərəfin 2-yə vursam x bərabərdir 3 pi
bölünsün 2, üstə gələk 2 pi qalır. 3 pi bölünsün 2, üstə gələnsin 2 pi qalır. Belə. 14'e baxaq. Nasıl oldu burada cevap? Deməli, orada cevap oldu Y variantı. 14. Müstəvidən 15 cm məsafədə olan nöqtədə bu müstəviyə proyeksiyasının uzunluğu 20 cm olan maya çəkilmişdir. Mayanın uzunluğu. Biz artıq burada müstəvini 40-40 xətt göstərə bilək. Çünki bir dənə maya çəkilib. Müstəvidən 15 cm məsafədə olan nöqtə. Olsun 15 cm. Proyeksiyasının uzunluğu 20 cm olan. Bura proyeksiyada kölgə. Bura 20 cm-dirsə, avtomatik burada 25 olur Pifagora görə. Çünki məsafə söhbəti var. Mayenin uzunluğu 25. Funksiyasının ən kiçik qiymətini tapın. Deməli, n bərabərdir 4ac. 4 dəf 2-nin 8, 8 dəf 8-nin 64. 4 AC çıx B kvadratı bölünsün 4 A. Bu da bərabərdir deməli 100 mənfi 100 bölünsün mənfi 8. Bu da bərabərdir 12,5 deməli 100 böl 8 12,5. 16-cı suala baxaq. Deməli 16. 4 tənliyin kökü 1 olarsa, 1 olarsa aparıb x-in yerinə 1 yazacağıq. Deməli 4 üst x-in yerinə 1 yazanda a plus 2 bərabərdir 32-yə. 4-ü yazıram 2 üstü 2a plus 2. Qüvvətin qüvvəti onda bir-birinə vururlar. Artıq bunu vərdiş edin. 32 də 2 üstü 5-də. 2a üstə gələ 2 bərabərdir 5-ə. A da bərabərdir 2A plus 4 daha doğrusu. 2A plus 4 bərabərdir 5-ə. 2A bərabərdir 1-ə. A da bərabərdir 0,5-ə. Belə. 17. 17. Loqarifma 6 əsasdan 9, 3 əsasdan 36. Gəl belə yazaq bunu. Bunu yazıram. Loqarifma 6 əsasdan 9 yazacağım 3'ün kvadratı. Vurulsun. Logarifma 3 əsasdan 36'ın yazacağım 6'ın kvadratı. Üstə gələk. Üstə gələk. Deməli. LC. LC. 10 əsasdan 7. 10 əsasdan 7. Bölənin üstləri çıxılır da. Bunu bölmə kimi yaza bilərəm mən. Yox, bölmə kimi yox. Bir dəqiqə. 10 əsasdan 7 çıxılsın. Loqarifma sinus pi bölünsün 2. Aha. 7, 10 əsasdan. 10 əsasdan. 10 əsasdan. Daha doğrusu 10 əsası da bunun. 10 üstü 7 çıxılsın. Sinus 90'da da 1'i verir. Eləcə 1 də 0. Aha. Bərabərdir, bərabərdir. 2 düşür qabağa, 2 vurulsun. Loqarifma 6 əsasdan 3. 2 düşür qabağa, loqarifma 3 əsasdan 6. Üstə gələk 10 üstü 7. Aha. Deməli, bunlar getdi 1-ə. Qaldı 4, üstə gələk 7 də düşür qabağa 11. 10 evcə 10 ilə 1-ə bərabərdir də. 11. 18-ə baxaq. 12 sinus kvadrat x 5-dirsə, sinus kvadrat x üstə gələk kosinus 2 x üstə gələk 2,5 ifadəsinin qiymətini tapın. Gəl, belə yazıq bunu. Sinus kvadrat x-i gəlin buradan tapaq. Sinus kvadrat x bərabərdir 5 bölünsün 12. Bu hələ ki, dursun burada. İndi 4 sinus kvadrat x gəlin, əslində bunu fərqli yol ilə yazmasın. Gəlin, belə edək. Bunu dərəcə aşağı salmi ilə hesablayaq. Sonra qoyaq yerinə. Sinus kvadrat x-i mən belə yaza bilərəm. 1 çıxılsın kosinus 2 kez. Kosinus 2 kez. Bölünsün 2. Bərabərdir 5 bölünsün 12. Bu
Buradan 13'ler gelir kalır 6. Kosinus 2 kez. 1'den 6'da 1 çıkanda 6'da 1. Aha indi. 4 vurulsun. Sinüs kvadrat x'i yenideyini kaydırın. 1 çıkılsın. Kosinus 2 kez. Bölünsün 2. Çıkılsın. Kosinus 2 x'i yeni artık 6'da 1 yazabilirim. 6'da 1. Üstüne gelip 2 tam 10'da 5. Ve salam hazırdı. Başka bir şeye ihtiyaç yoktu. 2 vurulsun. 1 minus 6'da 1. Çıxılsın 6'da 1. Üstüne gelip 2 tam 10'da 5. Bu da beraberdir. 2 vurulsun 6'da 5. Çıxılsın 6'da 1. Üstüne gelip 2 tam 10'da 5. Beraberdir. 6'da 9. Üstüne gelip 2 tam 10'da 5. Bu da beraberdir. 1 tam 10'da 5. Üstüne gelip 2 tam 10'da 5. Bu da beraberdir. 4'e. Daha sadık, daha kısa. Sonra 19'a bakaq. Deməli, ABC düz bucaqlı üç bucağında bucaq B 90, bucaq A 60. Bu da 90. Bucaq A 60 dərəcə. AC BD, yəni bu hündürlükdür. Bura 30'dur. BD AB plus 7, BC plus AC cəmi tapın. Şəkilsiz alınmayacaq. Deməli, bu hündürlüyü də çəkək. Bura 90, bura mənə verib 60. Bu da 90'dır. Bura 30 olur, bura 60 olur. Bura da olur 30. Bura da 90. Aha. İlk olaraq 30 dərəcəli bucaq qarşılaşır KD tepetonumuzun yarısıdır. Gəlin belə eləyək. Bura yazaq 2 kiz. Bura da yazaq 2y. Hələ ki. Böyük bucağa baxsam. 30 dərəcə bucaq qarşılaşır KD tepetonumuzun yarısı. Onda bura olur 2. Bura olsun B, C, A. Hələ ki bu 2y sildim. 60 dərəcəlik bucaq qarşısındakı katet. Gəlin bura 4x yazaq ki, kəsirdən işləməyək. Onda bura olacaq 2x. 60-ın ümumidən söhbət gedir. Ümumi 60 dərəcəlik bucaq qarşısındakı katet. Ümumi. Digər katetin kök 3 müsüdür. Bura olur 2x kök 3. Hələ ki bu qalsın belə. İndi başlayıram bir bələc üç bucaqdan. Aha. Mənə BD ilə AB-ni. İlk olaraq BD və AB-ni tapaq gəlin. BD-ni tapmışam, tapmamışam. BD-ni tapaq. AB var. 30 dərəcə bucaq qarşısındakı katet balacıya görə. Hipotenuzun yarısıdır. Onda bura olur 2 kök 3. Düzdür mü? 2 kök 3. Aha. İndi mənə nə deyir? BD. BD-ni tapdım. 2 kök 3 plus AB. AB nədir? 2 kız. Bərabərdir 7-yə. Bunu bildim. İndi mənə deyir ki, BC üstə gəl AC-ni tap. BC, BC nədir? 2 kız köküz. Üstə gəlir AC-də 4 kızdır. Bu da bərabərdir. Buradan 2-ni çıxarsam qabağa. Qalır 2 kız köküz. Üstə gəlir 2 kız. Bərabərdir, bərabərdir. 2 vurulsun. Bu da elə mənə 7-ni verir də 14. Əssalam. 19, 14, 20. Deməli, günlər və hazırladığı detalların sayı verilmişdir. Onlar birlikdə 84 detal neçə günə hazırlayır. Deməli, bu Nihat olsun birinci. Nihat. 6 günə 54 detal hazırlayıbsa, 1 günə bu hazırlayacaq 9 detal. Amit. 1 günə hazırlayacaq deməli 48-ə böləndə 5 detal. Bunlar ikisi birlikdə bir gündə hazırladığı 14 detalda. Mənə də deyir ki 84 detal neçə günə hazırlayar? 84 böl 14 bərabərdir 6 günə. 21. 21 möhtəşəm bir sualdır. Sahəyə aid. Çox diqqətlə dinləyirsiniz. Bu tip suallar son zamanlar çox çıxır qarşıma. Ona görə ehtiyatlı olun. Yəni, hər an hər şey ola bilər. Deməli,
Bu ixtiyarı paralel orta xətt deyil ha. Yəni hər paralel görən kimi o dəqiqə orta xətt kimi baxmayın. Paralel verməsinin və AY-nin tənbələn verməsinin bizə orada önəmli bir önəm bir kəsb edir. Yəni önəm kəsb edir orada. Ona görə ona diqqət edin. Aha. AY-ni tənbələn veribmi mənə? Verib. Alfa alfa. Hələ ki əlimdə olan bu alfa alfa. O zaman uyğun bucaqlara görə bura 2 alfadırsə o zaman burada olmalıdır 2 alfa. Diqqətlə qulaq asın. Və üç bucağın bir xarici bucağı qonşu olmayan iki daxilinin cəmidir. Xassəsinə görə avtomatik burada alfa olacaq ki, bu ikisinin cəmi mənə xaricdəkini versin. Və istəyirəm hazırda D-yeni 6 veribsə burada demək 6-dır. BD-ni zaten 2 vermişdi. BD-yeni 5 verib. Buranı verib 5. S bərabərdir 5-dirsə bizə nə istəyir? ABC-nin sahəsini istəyir. Aha. Bizə başqa nə verib burada? Heç bir şey. ABC-nin sahəsini istəyir. Diqqətlə qulaq asırıq. Bura 5-dir. Fikir verin. Fikir verin. Bura bu tərəfdən 3 dəfə böyüksə sahə 3 dəfə böyük olacaq. Onda bunun sahəsi mənə verir nəyi? 15-i. Yəni tərəf hansı nisbətdə bölürsə biz nə demişdik? Tərəf hansı nisbətdə bölürsə sahədə həmin nisbətdə bölməlidir. Mütləq şəkildə bu doğrudur. İndi oxşarlığa görə A, B, C. Bura bir beta yazsam. Bura da olacaq beta. Təbii ki. Oxşarlığa görə nə yaza bilərəm? A, B, C oxşardır. D, B, Y-yə. Aha. Ümumidə beta'nın qabağındakı 8-in D, B, Y-də beta'nın qabağındakı 2-yə nisbəti bərabərdir ümumi sahənin ABC-nin ümumi ABC-nin nəyə nisbəti? 5-ə nisbəti, amma burada kvadrat. Burada kvadrat. Kvadrat. 8-i 2-yə böləndə 4-ün kvadrat. 16 bərabərdir. S bölünsün 5. S də ümumidə, S, A, B, C də bərabərdir. 16-nı 5-ə vururam 80. Çox gözəl bir sualdır. Düzü bu sahəni tapmaq bizə 15-i tapmağa ehtiyac olmadı. Amma o 2-ni 6-nı görmək yəni önəmli bir məsələdir. 22-ci suala baxaq. Gözəl bir sualdır bu da. Fikir verin 22-yə. Mənə deyir, tərəfi 4 cm olan kvadrat. Bura 4. Ya, şəkli çəkməsi alınmayacaq. Gəlin, şəkli kəsək yerləşdirək. Şəklimiz belə. Neçəni suala baxırıq? 22. Aha, bu olsun belə. İndi mənə nə deyir? Diqqətlə dinləyək. Gəlin, işarə edək. Bura olsun A, B, C, D. Bura da olsun deməli Y, F, C, H. Rənglənmiş isə birinci biz tərəfi 4 cm olan kvadratın daxilinə çevirə çəkilir. Deməli, 4 buradır. Bura 4-dür, bu da 4-dür. Deməli, bu ümumi 4 nədir? Bu tərəfi 4 olan, bunun daxilinə çəkilən çevirənin nə idi? Diametridir. Diametri bərabərdir 4-dürsə radius 2-dir. Radius daxilində. Diqqətlə qulaq asın, çox gözəl bir sualdır. Radius 2-dir. Aha, indi mən radiusum 2-dirsə S, A, B, C, D-nin sahəsini tapa bilərəm. 2-nin kvadratı 4 pi. Yəni, daha doğrusu S, A, B, C, D-nin ümumi kvadratın sahəsi 4-ün kvadratı. Bu da bərabərdir 16. Aha, indi mən çevrənin sahəsini tapmalıyam. S, çevrə. Bərabərdir. Çevrənin radiusu 2-dirsə olur 4 pi. Pi-ni də mənə verib 3. 4 pi bərabərdir. 4 vurulsun 3, 12. Mən ümumi çevrəni tapdım. Birinci iştirixlənmiş. Bax, bu bələcə hissələr var. Bax, bu bələcə hissələri. Mən tapmaq üçün ümumi çevrədən ABCD-dən, yəni 16-dan mən çevrəni oradan çəkib çıxartmalıyam ki, mən iştirixlənmiş, o küncdəki iştirixlənmişi tapım.
Bunu tapdım 4. Bunu qoyuram 1 qrava. İkinci iştirikləmişsə kvadratdır da təbii ki. Daha doğrusu bunun daxilində daxilinə dairə və dairənin daxilinə də bir kvadrat çəkilib. Biz bunu nə tapmışdıq? Biz bu dairənin radiusunu 2 tapmışdıq. Yəni diametri 4 tapmışdıqsa, diametri 4 tapmışdıq. Deməli tərəflər 2 kök 2 olmalıdır. Niyə görə? Çünki kvadratın diaqonalı təmin böləndə 45-45-in xassəsinə görə. Deməli tərəfi tapdıq 2 gəlin S Y F C H-ı hesablayaq. 2 kök 2-nin kvadratı mənə nə verir? Verir 8-i. Gəlin yazaq. 2 kök 2-nin kvadratı bərabərdir 8. Deməli, ümumi bu da burdan da oldu 8. Ümumi iştirikləmişsə biri 4 oldu, biri 8 oldu. Təbii ki, cəmləməliyəm mənə verir 12-ni. Əla bir sual idi həqiqətən. Beyin yandıran bir sual idi da belə deyək. Bax 23-cü suala. Həcmi 320 pi kub santimetr olan konusun hündürlüyü 15-dir. Ona oxşar və radiusu. Gəlin, həcmi mənə verib. Həcmi nədir? V bərabərdir. 3-də 1 pi r-in kvadratı h. Bərabərdir 320 pi-yə. Aha. Burdan deməli pi-lər getdi. Olan konusun hündürlüyü də 15-dir. 15 verib mənə. Deməli 3-də 1 vurulsun r-in kvadratı vurulsun 15 bərabərdir 320. Aha. Bundan da bu gedir. Burada qalır 5. 320 böl 5 64. Radiusu tapdım 8. Bu olsun birinci. Bu da olsun ikinci. Birincinin hündürlüyü mənə verib 15. Radiusu tapdım 8. Mənə nə deyir? Ona oxşar olan və radiusu 4 olan. Radiusum 4'dür. Digər konusun həcmi. Digər konusun həcmini tapmağım üçün mən hündürlüyü tapmalıyım. Hündürlüyü bilmirəm. H1 bərabərdir X-ə. Deməli, oxşar dediyinə görə 15-in 8-ə nisbəti bərabərdir X-in 4-ə nisbəti. Düzdürmü? Deməli, 4-ü vururam 15-ə, böləm 8-ə. 7.5. X-i tapdım 7, tam 10.5. 7.5. Aha. İndi ikinci konusun həcmini rahatlıqla tapa bilərəm. V bərabərdir 3-də 1 vurulsun. P-ni bilirəm 3. Radiusum 4-ün kvadratı 16. Vurulsun H-da 7, tam 10.5. Buradan deməli nə olur? 3-lər gedir. 16-da 7, tam 10.5-ə vuranda 120. Deməli, həcmim oldu 120. 24-ün suala baxaq. Deməli, 2000... Keçən il imtihan verən uşaqlarla 2020-ci ildə bu tarixdə imtihan verən uşaqların keçirdikləri hisslər demək olar ki, eynidir da. Həqiqətən. Bizə Y10-u verib 4. Bura 4-dür. B-yi AC-yə perpendikulyardır. AC-di 60-dır. AC-di. Bura 60-dırsa onda bura olur 30. Bura 30-dursa bu da 60-dır. Avtomatik bura da olur 30. Bunu bildik. Gözəl. İndi qulaq asın diqqətini. Baxın. Biz demişik ki, biz nə demişik? Demişik ki, diaqonallar kəsişmə nöqtəsinə yarı bölünür. Buranı mənə 60 veribsə, məcbur bu biri oturacaq da 60 olduğuna görə məcbur bura 30 olacaq. Demək burada olacaq 60 və burada bərabər tərəfli üç bucaq yaranır. 30 dərəcə bucaq qarşılaşır katet hipotenuzun yarısıdır. 4-dürsə bura 8-dir. Bu da 8-dir. Bu da avtomatik 4 qalır. Mənə AC diaqonalının uzunluğunu istəyir. AO-nu mən tapdım ki, AO 8 isə AC diaqonalı da 16. Həqiqətən o 30-60-ın xassəsindən istifadə edərək məsələni bitiririk. 25-ə baxaq. 25-ə baxaq. Deməli, diaqramda hər iki qabda su və şəkərin miqdarı verilmişdir. Hər iki qabı qarışdırdıqda mələ gələn məhdə neçə faizi şəkər olar? Bu olsun birinci qab. Bu olsun ikinci qab. Bu da olsun üçüncü qab. Birinci qabda su, şəkər, su, şəkər, su, şəkər.
Aha. İndi. Birinci qabda şəkər 20, su 40. İkinci qabda su deməli 30, şəkər 10. Üçüncü qabda su deməli 60, şəkər 40. Bunları qarışdırıramsa, bunları bir qarışdırıram. Yəni 40, 70, 130. 130 olur su. Şəkərdə bir qarışdırıram. 20, 30, 70. 70 də olur şəkər. Şəkər. Təbii ki, bu ikisi bizə nəyi verir? Ümumi məhlulu verir də 200. Neçə faizi şəkər məhlulu alınar deyirsə, maddə, yəni şəkəri bölürəm məhlula, 200-ə vururam 100-ə. Deməli, bununla bu gedir 72-yə böləndə nə düşür? 35. Belə. İkinci sınağımızı da yekunlaşdırdıq. Gəlin keçək üçüncü sınağın izahına. Deməli, növbəti imtahanımız hansıdır? 29.07.2020 29 07 2020-ci il tarixində olan. Başlayaq birinci sualdan izaha. Birinci sualda bizə nə deyir? Tərəfi 9 olan kvadratın perimetri. Təbii ki, P bərabərdir 4A. 4 vur 9 bərabərdir 36. Bir də doğru cavab D variantı. İkinci suala baxaq. Qadir əvvəl işin 60%-ni, sonra qalanın 30%-ni gördü. İş olsun 100. 60%-ni görübsə 100 çıxartmış. Nə qədər qalıb? 40-ı. Təzədən deyirik qalan 30%-ni görür. 40-ın 30%-i. 40 vurulsun 30, bölünsün 100. Bərabərdir 12. Qalanı tapmaq üçün 40-dan çıxıram 12-ni. Bu da mənə verir 8, 2, 28. Neçə faizi görülməmiş qaldı? 28. Üçüncü suala baxaq. 25-dən çıxır 5. 4 plus 5 bərabərdir kökdə 9. Bu da bərabərdir 3-ə. A parametrin hansı müsbət qiyməti funksiyası üçün f iştirik 1, 4 olar. Ya törəməni tapaq buradan. Dördüncü sualda. Törəməni tapaq. Törəmə nədir? Fx-i gəlin yazaq ki, orada aydın şəkildə görürsünüz. 2x'in kubu plus 2a kvadratı x üstə gələk 6. Törəmə nə olacaq? F iştirik 2. Sabitlərinin işin yoxdur. 2 düşür qabağa. 3 düşür qabağa. Üstündən 1 çıxılır. A, 2a kvadratı sabit bir ədəddir. X-in törəməsi 1. Yəni 2a kvadratı qalır. Altında törəmə 0. Mənə deyir ki, F iştirik 1. Apararaq indi F iştirik 1-i tapaq. Bərabərdir. 6 vurulsun 1 plus 2a'nın kvadratı bərabərdir 14'e. 2a'nın kvadratı bərabərdir 8'e. A kvadratı bərabərdir 4'e. A da bərabərdir 2'ye. Müsbət dediyinə görə doğru cavabımız 2. Y variantı. 5-ci suala baxaq. Bərabər yanlış olsan perimetri 32'dir. Oturacaq 12 olarsa onun hündürlüyünü tapın. 5. Bir dənə bərabər yanlış bucaq götürək. Oturacağı 12. Deməli, perimetri də 32 verib də mənə. 32-dən 12-ni çıxıram. 20. 20-ni bölürəm 2-yə. Çünki bərabər yanlı dediyinə görə yan tərəflər bərabər olmalıdır da təbii ki. 10, 10. Buradan bir dənə hündürü yenidirsən. Bu həm hündürlükdür, həm mediandır, həm təmbələndir. 6, 6 bölür. Pifagora da görə də h bərabərdir nə olur? Təbii ki, 8. Y variantı. Hündürlüyü 3, sahəsi 24 olan romun perimetrini tapın. 6. S bərabərdir AH. 24 bərabərdir. Hündürlüyü verib 3 vurulsun A. A da bərabərdir 8-ə. Tərəfi tapdıq 8. P də bərabərdir 4 A olduğuna görə. 4 vurulsun 8. Bərabərdir 32. C variantı. Cəbri şəkildə göstərin. Deməli, 2 üstə gələk 3-ü plus. Bunu bura qaçaq. 4 də 2-nin 8. Qabaqda müsbət olduğuna görə mötərizə yazmağa ehtiyac yoxdur. Plus 4-ü
Çıxılsın 4-ü. Çıxılsın 2i'nin kvadratı. Bərabərdir, bərabərdir. 2, 8, 10. Üstə gəlir. 3i, 4i'lər gedir. 2i kvadratı mənfi, plus 2. Bu da bərabərdir. 12 plus 3i. D variantı. X1, X2 ədədləri kvadrat tənliyin kökləri olarsa ifadəsinin qiymətini tapın. Gəlin, birinci biz bunu çevrilmişə gətirib sonra kökləri hasılı və cəmindən danışaq. Çevrilmişə gətirmək üçün hər tərəfini 2-yə böləcəm. X kvadratı çıxılsın 5, X üstə gələk 13-ün 2-yə böləndə 6 tam 10-da 5 bərabərdir 0-a. Kvadrat tənliyin kökləri olarsa X1 plus X2 bərabərdir 5-ə. X1 vurulsun X2 bərabərdir 6 tam 10-da 5-ə. Aha. Deməli. Ortaq vurğu çıxardıram çölə. X1, X2 qalır. X1-in kvadratı. Üstə gələk X2-nin kvadratı. Və bərabərdir. X1 vurulsun X2. Müxtəsərə görə sadələşdirirsəm. X1 üstə gələk X2-nin kvadratı. Çıxılsın 2X1, X2. Bərabərdir, bərabərdir. Qoyaq yerinə. X1 vur X2. 6 tam 10-da 5. Möhtəlisə. X1 plus X2 5. Kvadrat 25. Çıxılsın. X1 vur X2. 6 10-da 5. 2-yə də vuranda 13. Bu da bərabərdir. 6 tam 10-da 5 vurulsun 12. 6 10-da 5 vur 12. 78. Doğru cavab. B variantı. 9 nömrəli tapşırığa baxaq. Elementlərin təsadüfən seçilmiş 2 ədədin cəminin 7 olması. 9. Kombinizon ümumi halların sayı. Təsadüfən ikisi seçilir. 2, 4, 5. 5 dənədən ikisini seçirəm. Kombinizon 5-dəndir ki, 5 vur 4, 1 vur 2. Bərabərdir 10-a. Ümumi hallarımız sayı oldu 10. Cəminin 7 olması. Hansıların cəmi 7-dir? 3 ilə 4. 2 ilə 5. 2 ilə 5. 3 ilə 4. Sonra 2, 5, 3, 4. Başqa var. 1 ilə heç birisi deyil də. Deməli, 1 ilə 2 cəmi 7 eləmir, 1 ilə 3 7 eləmir, 1 ilə 4 7, 1 ilə 5 7 eləmir, 2 ilə 3 eləmir, 2 ilə 4, 2 ilə 5 ola bilər. Sonra 3 ilə 4 ola bilər. Sonra 4 ilə 5 ola bilməz. 2 ədədin cəminin 7 olması hadisəsinin ehtimalını tapın. Deməli, 2 dənə hal oldu. Ümumi hallarımın sayı oldu 10. 10-da 2, bu da bərabərdir. 0 tam 10-da 2, C variantı. Bərabərsinin ən kiçik natural həllinə 20 əlavə etdikdə neçə alınır? 10. Deməli, 15 çıxılsın 11, kiçikdir x. Buradan da x böyükdür 4-dən. Ən kiçik tam həlli 5-dir. Üzərinə də 20 əlavə eləsəm, 25 alınır. C variantı. M parametrin hansı qiymətində tənliklər sisteminin sonsuz sayda həlli var? Sonsuz sayda həllin qaydası 6 bölünsün M çıx 8 bərabərdir. M bölünsün 8 bərabərdir. M çıxılsın 3 bölünsün 14. Gəlin, indi bunu həll edək, M-i tapaq. 14M bərabərdir 8M çıx 24. 6M bərabərdir mənfi 24. M də bərabərdir mənfi 4-ə. İndi mənfi 4-ə aparaq, qoyaq, yenə görə ödəyirmi? 6 bölünsün, mənfi 4 çıx 8, mənfi 12 bərabərdir. Mənfi 4, mənfi 4 bölünsün 8 bərabərdir. Mənfi 7 bölünsün 14. Həqiqətən də ödəyir. Mənfi 2-də 1, mənfi 2-də 1, mənfi 2-də 1. Və salam. Doğru cavabımız D variantı. Sonra növbəti suala baxaq. 12-ci sual.
A39, 36.6, A21, 33 olarsa sizden ilk 5 hərdin cəmini tapın. İlk 5 hərdin cəmini. Gəl A39'a çıx. A1 plus 38D bərabərdir 36.6. A21'i açıq. A1 plus 20D bərabərdir 33'ə. Bunlar tərəf-tərəfə çıxsam 18D bərabərdir 36.6 çıxılsın 33. 3.6 D də bərabərdir 3.6 bölünsün 18. 0.2 gətirib yerinə yazsam, D-ni yerinə 0.2 yazsam A1 üstə gələk. D-ni yenə 0.2 yazsam 4 bərabərdir 33. A1 bərabərdir 29-a. İlk 5 həddinin cəmini tapın. 2A1 S5 bərabərdir 2A1 üstə gələk 4D böl 2 vur 5. 2A1 2A1 29 vurulsun 2. 2A1 58 üstə gələk D-ni də tapacağım 0.2. 58, 4 dəfə 0.8 bölünsün 2, vurulsun 5. Bu da bərabərdir. 58.8 böl 2, vur 5. 58.8 bölünsün 2, vurulsun 5. Bərabərdir 147. Doğru cavab Y variantı 12-də. 13. Deməli, 13-ə baxaq. Kosinus x çıx, kosinus kvadratı x. Bunu bu tərəfə atsaq, nə olacaq? Kosinus x olacaq kosinus kvadratı x plus sinus kvadratı x. Yəni, 1 çıx 0.5, bu da bərabərdir 2-də 1. Buradan da x, deməli, kosinus x bərabərdir 2-də 1-ə. X də bərabərdir. 2-də 1 harada alır? Plus minus. Pi bölünsün 3. Üstə gələ 2 pi k-larda. Pi böl, üstə gələ 2 pi k. 13-də doğru cavab A variantı. Uzunluğu 13 cm olan parçanın ucuları 2 paralel müstəvi üzərindədir. 14-də baxaq. Uzunluğu 13 cm olan parça. Olsun uzunluğu 13 cm olan parça. Ucuları 2 paralel müstəvi üzərindədir. Biri olsun belə. Biri də olsun belə. Həqiqətən də iki paralel müstəvi üzərində deyə bilirik də. Paraleldir, buna diqqət edək. Müstəvilər arasındakı məsafə 12 cm. Müstəvilər arasındakı məsafədən danışır. Yəni, buradan bura qədər məsafə 12-dir. 12. Bura 90-ca, avtomatik bura 5 qalır. Parçanın müstəvilər üzərindəki proyeksiyasının uzunluğunu tapın. Elə bizdən deyib, o bunu istəyirdi, 5. Bu Pifaqor ədədlərin əzbər yadda saxlayın, çalışın. Yəni, bunlar önəmlidir. Sonra 15-ə baxaq. Görək 15-də bizə nə deyir? M, N, K. Birinci deyir, M-də olan N-də olmayan. Baxaq. MN fərqini tapaq görə, MN fərqi bizdə neçədir? 1, seçirəm, 3, 5, N-da da var, seçmirəm, 7, 8, 29, N-də də var, 23, N-də də var, 47, N-də də var. Deməli, MN fərqi bizə verdi. 1, 3, 7, 8. Bizə verdi bunu. Aha. İndi deyək ki, bunun K-nın kəsməsi. K-nı da bunun altından yazaq. 1, 3, 7, 17, 18, 23, 43. Kəsişməsi ortaq olanlar. 1, 3, 7, 3 dənə. Məndən sayın soruşduğuna görə doğru cavab olur 3.
16-cı suala baxaq. 16-cı sualda bizə deyir ki, çevrələrin mərkəzləri arasındakı məsafə. Bunu sən şəklin çəkib də eləyə bilərsən, şəklin çəkməmiş də eləyə bilərsən. Mərkəzin koordinatlarını tapa bilərəm. Yuxarıdakı mərkəzin koordinatları mötərizənin için sıfıra çevirənlərdir. Ümumiyyətlə, mərkəzin koordinatları mötərizənin için sıfıra çevirən ədədlərdir. Mərkəzləri arasındakı məsafəni tapın. Kök altında mənfi 3 minus 9-un çöldən kvadratı plus mənfi 2 çıxılsın 3-ün çöldən kvadratı bərabərdir. Kök altında 12-in kvadratı plus 5-in kvadratı bərabərdir 169 kök altda. Bu da bərabərdir 13-ə. Doğru cavab 13. 17-yə baxaq. 10 əsasının olduğuna görə olacaq 9 üstə gələk LC, LC X üstə gələk 8, bərabərdir 10 üstü 1, yəni 10-a. Buradan LC, LC X üstə gələk 8, bərabərdir 1-ə. Yenə LC X üstə gələk 8, 10 əsasındadır da bu. Onu qaldırır üzərinə 10 üstü 1. Buradan LC X bərabərdir 2, X də bərabərdir 10-un kvadratı, yəni 100. 17, 100, 18. 62/1, sinüs 32/1, 2/1-i çıxaraq qarşıya. 2/1-i qarşıya çıxarsaq. Olacaq, kosinus 67. Sinus 23 çıxılsın. Sinus 67 kosinus 67 kosinus 23. Kosinus 67 kosinus 23 sinus 67 sinus 23. Bərabərdir, bərabərdir. Bu mənə verir 2-də 1-ə. Kosinus alfa, kosinus beta, sinus alfa, sinus beta. Kosinus alfa plus beta. Bərabərdir. 2-də 1 vurulsun. 6, 7, 8, 9. Kosinus 90. Kosinus 90-da da bizə 0 verir. Bərabərdir. 0 vur 2-də 1, 0. Cədvəldə çox ədəb onun vuruqları verilibdir. B, S, N, K-nı tapın. Gəlin baxaq. Burada açıq aşkar görünür ki, açıq aşkar görünür ki, 19. Bu 3y kubu üstə gələk, fikir verin, vuruqlarından biri budur. Deməli, bura 2-nin kubunu yaza bilirəm. Və mən bunu açanda 3y üstə gələk 2, bir vuruğum hazır. Birincinin kvadratı, 9y kvadratı. Üstə gələk, birinci ilə ikincinin, daha doğrusu çıxılsın. Birinci ilə ikincinin hasili, ikincinin kvadratı. Artıq burada hər şey ortadadır. B budur, C budur, N budur, K-da budur. Aha. Deməli, B bərabərdir 8, C bərabərdir 9, N bərabərdir mənfi 6, K-da bərabərdir 4-ə. Bunların da cəmi bizə nə verir? 9, 17, 11, 15 cəmi mənə verəcək 15. Belə bir sual. İfadəsinin qiymətini tapın. 20-ci suala baxaq. Loqaritm 2 əsasdan 48. Deməli, 5-lər gedər burada. Qalar çıxılsın loqaritma. 2 əsasdan 3. Bölmə olduğuna görə, çıxma olduğuna görə daha doğrusu bölünür. 2 əsasdan 16. Bu da bərabərdir. Loqaritma 2 əsasdan 16-nı 2 üstü 4 yaza bilərəm. 4 düşür qabağa. Loqaritma 2 əsasdan 2. Bu da bərabərdir. 4 vurulsun 1. Bərabərdir 4-ə. 20-də doğru cavab 4. 21. Görsünüz, baxın. 21-ci sual. Keçən il buraxılışa düşmüşdü şagirdlərə. Keçən il idi, yoxsa ondan qabaqcı idi? Məncə keçən il idi. Yəni 2022-2023 tədris ilində şagirdlərə düşmüşdü həmən bu sual.
Ona görə əvvəlki illəri işləməkdə fayda var. Gəlin baxaq 21-ci suala. Deməli, şəklimiz olsun belə. Diqqətlə qulaq asırsınız. Bu, bunun olsunun mərkəzi. O mərkəzi demir, zaten odursa bu mərkəz kimi götürülə bilir. Əslində normal qalsa, daha ziddinə geçsək məsələn, şərtdə deməlidir ki, o mərkəzi. Yəni, demədiyi halda biz götürə bilmirik onu. Sadəcə olaraq, burada məsələ zaten ondan asılıdır deyə, ona görə onu biz mərkəz kimi götürürük. Bayaq kimi salda da belə idi məsələ. Bu belə, bu belə, bu da belə. Gözəl. Gəlin, bunu uzadım. Bu formada uzadıq. Görək, bizə nə verəcək? Bizə deyir ki, verilənlərə görə. Bura bizdə nədir? Bura 70-dir. Bura 70-dir. Bunu uzadıq. Bura 70-dirsə, təbii ki, bura 90 dərəcədir, bu da 90-dırsa, burada 90 götürə bilərəm. 70-dirsə, deməli, buradan bura qədər məndə nə olacaq? Buradan bura qədər 70-dirsə, bu 140. Buradan zaten 90 olduğunu bilirəmsə, 140 olması üçün bura yazmalıyam 50. Bura 50-dirsə, ümumi bu da 90-dır da, təbii ki, onda bura 40 qalır. İndi mənə deyir ki, bu bucağı tapın. Bu x bucağını soruşur da səndən. Bu, buranı soruşur, bu x. Bu x-i tapmaq üçün sən söykənlik qövsü tapmalısan. Bu x bucağı hara söykənir? Buradan bura söykənir təbii ki. Aha, bu da 90-dır da, bu da 90-dır. 90, 40, 130. Deməli, x bərabərdir qövsün yarısı. Yəni, 90-dan 40-ı topladıq. 130-un yarısı, bu da bərabərdir 65-ə. Belə bir sual. 22-yə baxaq. Düz 6 bucaqlı prizmanın açılışı verilmişdir. Onun yan səthinin sahəsini istəyir məndən. Yan səthinin sahəsi S yan bərabərdir. P vurulsun L. Və düz prizm olduğuna görə bu L bizə hündürlüyü verir. Yəni P vurulsun H yaza bilərəm. Buradakı perimetr də oturacağın perimetridir. Bunu biz bağlasaq, bu 4, 3, 1, 5, 3, 1. Bunun, belə deyim ki, oturacağının tərəfləri olacaq. Yəni, mən bu perimetrin tapan zaman bunları toplayacağım. 4, plus 3, plus 1, plus 5, plus 3, plus 1. Vurulsun, haşda deyib, o burada 7. Vur 7. Belə. Bu da bərabərdir. 4, 7, 8, 9, 12, 17. 17 vur 7, 49, 4 yadda, 7, 4 yadda, 11, 119. 23-cü suala baxaq. 23. 3 vurulsun. Əkob 3 üstü n, 5 üstü n çıxılsın. 2 vurulsun. Əbub 3 üstü n, 5 üstü n, 130 üstü n bərabərdir 2. 3 vurulsun. N-in yerinə 2 m yazıram. Əkob 3 üstü deməli. Ümumiyyətlə, diqqətlə baxsaq bura, 3 üstü n və 5 üstü n, bunların heç bir ortaq vuruğu yoxdur. Yəni, sən 5-in yerini, m-in yerini nə qoyursan qoy, burada heç bir ortaq vuruqdan söhbət getmir. Ona görə 3 üstü n və 5 üstü m-ə mən nə deyə bilərəm? Qarşılıqlı sadə kimi baxa bilərik biz buna. Qarşılıqlı sadə kimi baxa bilərik. Aha. O zaman 3 vurulsun. Əkob olacaq bunların hasılı. 3 üstü n vurulsun. 5 üstü m. Çıxılsın. Əbob da olacaq 1. 2. Bərabərdir. 133. 3 vurulsun. 3 üstü. N-in yerinə 2 m yazsam. 3 üstü 2 m. Vurulsun. 5 üstü m. Bərabərdir. 135. 3 üstü 2 üstü m kimi yazsam bunu. Vurulsun. 5 üstü m bərabərdir 135 bölünsün 3. 135 bölünsün 3, 45. Deməli, 9 üstü m vurulsun 5 üstü m
bərabərdir 45-ə. Və bizim qaydamıza görə bunu belə yaza bilərəm. 9 vurulsun 5 üstü m bərabərdir 45-ə. Təbii ki, buradan da m bərabərdir 1 alıram. 9-a 5-in 45, 45 üstü m, 45-dirsə m də 1-dir. M 1-dirsə gətirib yerinə yazsam n də bərabərdir olur 2. Və bizə də deyir n plus m-i tapın. N plus m də bərabərdir 3-ə. 23-də doğru cavab 3. 24. Nihat və Muradın düzəltdikləri çərpənəklərin sayı və onlara sərf etdikləri saat miqdarı verilmişdir. Onlar birlikdə eyni məhsuldarlıqla 120 çərpənəki neçə saatı hazırlayarlar? Gəlin baxaq. Deməli, 24. Bu Nihat olsun. Bu da olsun Murad. Hiss edirəm ki, bu qrafiklərdən biri düşəcək buraxılışda. Ona diqqət edin. Onlar birlikdə eyni məhsula 120 çərpənəklər. Deməli, Nihat 40 çələngi 5 saatda hazırlayırsa, 1 saatda 8 dənəsini hazırlayacaq. Murad isə 1 saatda 32, 8 saatda 32 dənəsini hazırlayırsa, 1 saatda 4 dənəsini hazırlayacaq. 120 çərpələngi. Deməli, 8 plus 4 bərabərdir 12. Deməli, bunlar birlikdə 12, 1 saatda 12 dənə hazırlayarlarsa, 120 çərpələngi necə saatda hazırlayarlar? 10 saatda. 25-ci suala baxaq. Diaqramda həcmləri bərabər. Həcmləri bərabər. İki silindrin elementləri verilmişdir. Verilənlərə əsasən ikinci silindrin hündürlüyünü deyir tapın. Verilənlərə görə ikinci silindrin hündürlüyünü istəyir məndən. Aha. Həcmləri bərabər iki silindr verilib. Deməli bu olsun birinci silindir. Bu da olsun ikinci silindir. Deməli birinci silindrin hündürlüyü h bərabərdir. Mavi. H bərabərdir 8-ə. R də bərabərdir nəyə? H bərabər 8, R bərabərdir 16. Bizə deyir ki, ikinci silindrin hündürlüyünü tapın. İkinci silindrin. Həcmləri bərabərdirsə, ikincinin həcmi də ikincinin həcmi mənə nəyə verəcək? Yəni ikincinin həcmini tapaq. Həcmləri bərabərdirsə, birincinin həcmi tapaq sonra qoyaq da yerinə. V bərabərdir. Deməli, həcm nə idi? S oturacaq vurulsun H, yəni pi r kvadratı H. Bu da bərabərdir. Pi-ni bizə verməyib, verməsin. Pi vurulsun r-in kvadratı, 16-ın kvadratı vurulsun H da mənə verir. Deməli, pi r-in kvadratı radiusum H da mənə verir 8. Aha. Bizə ikinci silindrin bir dənə bizə verib radiusu 12. R bərabərdir 12. Və həcmi də bərabərdir. H-ı bilmirəm. H bərabərdir suala. Birincinin həcmi bu oldu. Deməli, ikincinin də həcmi olacaq. Pi vurulsun 16-ın kvadratı vur 8. Bərabərdir. Bu da olacaq. Pi vurulsun R-in kvadratı 12-nin kvadratı vurulsun H. İndi gəl buradan H-ı tapaq. Pi-lər gedir. H bərabərdir. 16 vur 16 vur 8. 12 vur 12. Belə yazdım ki, ixtisar eləmək rahat olsun. Deməli, nələr ixtisar gedir? 12 ilə 8 gedir 4-ə. Burada qalır 3, burada qalır 2. 12 ilə 16 gedir 4-ə. Burada qalır 3, burada qalır 4. Bu da bərabərdir, bərabərdir. 16 vur 8. Deməli, yuxarıda olur 128, aşağıda da olur 9. Vəssalam. 16 vur 9. Belə 9-da 128 oldu ikinci hündürlük. Uğurlar arzu edirəm hər birinizə. İnşallah videonun 3-cü hissəsində artıq 2020-nin qəbulları bütövlükdə yekunlaşacaq. Sağ olun, hələ ki özünüzü qoruyun.